Show biznes deyəndə ağla ilk gələn məşhurlar arasında yaşanan qalmaqallardır. Təbii ki, bu ildə bir-birini söyənlər, saç yolduya çıxanlar, xəbər aparıb gətirənlər az olmadı. Bəs bu il show əhli üçün necə keçdi? Kimlər dalaşıb, kimlər barışdı? Əməkdar artist Mətanət İskəndərli ilə keçmiş gəlini Cananı arasında yaşanan qalmaqal il boyu davam edib. Belə ki, Mətanət İskəndərlinin oğlu Kərim və Canana 2021-ci il oktyabr ayında rəsmi olaraq boşansa da, 3 övladları ətrafında qalmaqal bitmir. Hazırda uşaqlar Mətanət İskəndərli ilə birlikdə yaşayır. Canana isə iddia edir ki, övladlarına ex-qaynanası gildə yaxşı baxılmır. Növbəti qalmaqalsa əməkdar artist Elza Seyidcahanla meyxanaçı Vüqar Əbdülov arasında yaşanıb. Seyidcahan şeirlərinə lağ edən Vüqarı polisə şikayət edib. Rəqqasə Fatimə Fətəliyeva ilə şairə Nazilə Səfərlinin arasında yaşanan qalmaqal məhkəmədə davam edib. Nazilə Fatiməyə qalib gəlib. Nazilə Səfərli növbəti qalmaqala isə ilin son günlərində imza atıb. O, müğənni Vəfa Şərifovaya atmaca atıb. Müğənni Səidə Sultanın bahalı avtomobil və muğam oxuyan xanım düz gəlmir açıqlaması isə uzun müddət müzakirə olunub. Pərvin Abiyeva ilə model Səmra Hüseynovanın ötən illərdə davam edən qalmaqalı bu ildə alovlanıb. Pərvin modeli polisə şikayət etməklə hədələyib. Əməkdar artist Elza Seyidcahanla müğənni Səidə Sultan isə müğənninin toyunda barışıb. Uzun illərdir küsülü olan W-Trio qrupunun keçmiş üzvləri xalq artisti Röyə Ayxan, müğənnilər Natavan Həbibi və Səidə Sultan da küsülülüyə son qoyub. Bir-birinin ünvanına ağır sözlər deyən müğənni Günay İbrahimli ilə İradə İbrahimova barışanlar sırasındadır. Bu il xalq artisti Brilliant Dadaşova və əməkdar artist Lalə Məmmədova aralarındakı küsülüyü bitirib. Lalə Məmmədova müğənni Murad Arif vasitəsilə xalq artistinin doğum gününə qatılaraq barışıq addımı atıb.